Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azad Azərbaycanın iqtisadi zonasında xoş gördük hər birinizi. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacaq. Həftənin iqtisadi mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Gələn il maaş və pensiyalar neçə faiz artacaq? Dövlət başçısının bununla bağlı tapşırığı nə qədər insanı əhatə edəcək? Əmlakı bağışlamaq yoxsa vəsiyyət etmək daha doğrudur? Miras davalarının olmaması üçün vətəndaşlar hansını seçməlidir? Ölkədə fındıq yığımı başa çatmaq üzrədir. Bu il fermerləri narazı salan səbəb nədir? Birazdan. Bu həftə iqtisadi məsələlərə həsr olunan müşavirədə dövlət başçısı iqtisadi artımla bağlı mühüm göstəriciləri açıqladı. Gələn il Azərbaycan büdcədə yaşıl iqtisadiyyata yönələcək xərcləri artıracaq. Bu həftə daha bir tarixi ana şahid olduq. İşğaldan azad olunan Cəbrayıla köç başladı. Bunlar və həftənin digər önəmli xəbərləri barədə qısaca iqtisadi gündəm blokunda. Bu ilin əvvəlindən iqtisadi inkişaf gözlənilən səviyyədədir. Prezident İlham Əliyev iqtisadi məsələlərə həsr olunan müşavirədə belə deyib, bildirib ki, iqtisadi artım 4,3% təşkil edib. Xüsusi əhəmiyyət daşıyan məqam ondan ibarətdir ki, qeyri-neft sektorumuz 7% artıb. Dövlət başçısı bunu ölkə iqtisadiyyatının şaxələndirilməsi istiqamətində atılmış addımlar və düşünülmüş islahatların bəhrəsi kimi qiymətləndirib. 2025-ci ildə Azərbaycanda iqlim dəyişikliyi üzrə ayrılmış büdcə vəsaitləri də daxil olmaqla bütövlükdə yaşıl büdcə xərclərində 16%-dən çox artım nəzərdə tutulub. Bunu Başnazir Əli Əsədov dövlət və icmal büdcələrinin layihələri ilə bağlı müzakirədə bildirib. Azərbaycanın 2030-cu ilə qədər sosial-iqtisadi inkişafa dair 5 milli prioritetindən biri təmiz ətraf mühit və yaşıl artım ölkəsi kimi müəyyən edilib. Təsadüfi deyil ki, ölkə prezidentinin sərəncamı ilə 2024-cü il yaşıl dünya naminə həmrəylik ili elan edilib deyə Başnazir qeyd edib. Böyük qayıdışa dair birinci dövlət proqramına əsasən yenidən qurulan Cəbrayıl şəhərinə ilk köç karvanı yola salınıb. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və izbati binalarda müvəqqəti məskunlaşmış 36 ailə, ümumilikdə 117 nəfər Cəbrayıl şəhərinə köçürülüb. Onlar burada yeni inşa olunmuş evlərdə yaşayacaqlar. Gələn ilin büdcə zərfinə daxil olan sənəd və məlumatlar prezidentə təqdim olunub. 2025-ci ildə Azərbaycanın dövlət büdcəsinin gəlirlərinin 36,6 milyard manat, xərclərinin isə 39,6 milyard manat olacağı gözlənilir. 2024-cü ilin təsdiq olunan proqnozlarına nisbətən gəlirlər 0,6% çox, xərclər isə 0,2% azdır. Gələn ilin dövlət büdcəsində əsas artımlardan biri də sosial sahəyə ayrılan vəsaitlə bağlıdır. Prezident İlham Əliyev də Milli Məclisdə çıxışı zamanı sosial siyasətlə bağlı mühüm məqamlara toxundu. 2025-ci ildə minimum əmək haqqı və minimum pensiyanın artacağı bildirilib. Bəs bu artım ümumilikdə ölkə üzrə maaş və pensiyalarda necə öz əksini tapacaq, nə qədər insanı əhatə edəcək? Suallarımızı Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Millət Vəkili Tahir Mirkişili cavablandırıb. Gələn il Azərbaycanda əmək haqqı və sosial ödənişlərdə yeni artımlar 2 milyondan çox vətəndaşı əhatə edəcək. Bunu Başnazir Əli Əsədov dövlət və icmal büdcə layihələri ilə bağlı müzakirələrdə deyib. Bəs bu artım ümumilikdə ölkə üzrə maaş və pensiyalarda necə əksini tapacaq? Millət vəkili Tahir Mirkişili deyir ki, hər il büdcə xərclərinin 40%-dən çoxu sosial yönümlü xərclərə ayrılır. Eləcə də minimum əmək haqqı və pensiyaların artırılması ümumilikdə maaşların artımına təsir göstərir. Keçən təhlillər göstərilir ki, həm minimum əmək haqqının artırılması, həm də eyni zamanda minimum pensiya təminatı artırılması Azərbaycanda bütövlükdə əmək haqqının artırılmasına və insanların xərclərinin də istehlak həcminin artmasına gətirib çıxartmışdır. 2023-cü ilin yanvarın 1-də minimum əmək haqqının 300 manatdan 345 manata artırılması, yəni 45 manat artım
2023-cü ildə bütövlükdə orta aylıq əmək haqqının 90 manat artırılmasına gətirib çıxartmışdır. Bu deməkdir ki, hesablamalara baxsaq, təxminən 15%-ə qədər minimum əmək haqqının artırılması 12% orta aylıq əmək haqqının artırılmasına səbəb olmuşdur. Millət vəkilinin hesablamalarına görə gələn il yanvarın 1-də Azərbaycanda minimum əmək haqqının artırılması orta aylıq maaşın da təxminən 5-7% artımına gətirib çıxaracaq. Bu da bütövlükdə əhalinin həm maddi rifah halının yaxşılaşmasına, həm ölkədə düşünürəm ki, iqtisadi canlanmanın baş verməsinə, həm də bütövlükdə Azərbaycanda əmək haqqı sisteminin daha da layiqli olmasına gətirib çıxaracaqdır. İkinci mühüm istifadə olunan göstəricilərdən biri minimum əmək haqqının orta aylıq əmək haqqına və minimum əmək haqqının median əmək haqqına olan nisbətindən söhbət gedir. Azərbaycanda minimum əmək haqqının orta aylıq əmək haqqına nisbəti təxminən 37%, minimum əmək haqqının median əmək haqqına nisbəti isə 52%-dir. Qeyd edək ki, median əmək haqqı ümumi maaş cədvəlinin tən ortasında qərarlaşan işçinin məvacibidir. Yəni, ölkədə muzla işləyən insanların yarıya qədəri bu rəqəmdən aşağı maaş alır. Azərbaycanda 2021-ci ilin əvvəlindən bu göstərici hesablanır. Son açıqlanan məlumata görə, ölkədə median əmək haqqı 410 manatdır. Şərqi Avropa ölkələrində minimum əmək haqqının orta aylıq əmək haqqına nisbətinin 28%, median əmək haqqına nisbətinin isə 37% olduğunu deyən Tahir Mirkişilinin sözlərinə görə, Azərbaycanda nisbətlər daha ədalətlidir. Burada əsas qarşımıza duran məsələlərdən biri həcmlərin və ümumi haqqının səviyyəsinin artırılmasıdır. Düşünürəm ki, növbəti illərdə də biz bu həcmin artırılması ilə Azərbaycanda nisbətlə yanaşı əmək haqqı sisteminin özünün də həm fondun artmasına, həm dövlət səviyyənin artmasına gətirib çıxaracaqdır. Xatırladaq ki, bu həftə Milli Məclisdə çıxış edən Prezident İlham Əliyev bildirib ki, 2018-ci ildən bu yana həyata keçirilən 4 sosial islahat paketinin məbləği 7 milyard manat olub və 4 milyon insanı əhatə edib. Son 5 il ərzində Azərbaycanda minimum əmək haqqı 2,7 dəfə, minimum pensiya 2,5 dəfə artıb. Dövlət başçısı gələn ildən minimum əmək haqqı və pensiyanın artırılması ilə bağlı göstəriş verdiyini açıqlayıb. Ülviyyə Sabirqızı, Elvin Muradov, Dəfa Şəhlayı, İqtisadi Zona. Əmlakı bağışlamaq yoxsa vəsiyyət etmək daha doğrudur? Miras davalarının olmaması üçün vətəndaşlar hansını seçməlidir? Birazdan. Asiya İnkişaf Bankı Azərbaycanın iqtisadi artım proqnozunu yaxşılaşdırıb. Bankın hesabatında bildirilir ki, Azərbaycan iqtisadiyyatı bu il 2,7%, 2025-ci ildə isə 2,6% böyüyəcək. Qurumun əvvəlki proqnozunda isə bu göstəricilər müvafiq olaraq 1,2 və 1,6% idi. Bankın analitikləri qeyd edirlər ki, yaxşılaşmanın əsas amilləri qeyri-neft sektorunun artımı, dövlət xərclərinin artması və investisiya fəallığının güclənməsi olub. Ölkəmizdə karbonsuzlaşma və alternativ enerjiyə keçid prosesi bütün vasitələrlə, o cümlədən vergi siyasəti ilə də dəstəklənəcək. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov bu həftə Dövlət Vergi Xidməti ilə Avropa Daxili Vergi Administrasiyaları Təşkilatının birlikdə keçirdikləri karbon qiymət qoyma üzrə beynəlxalq forumda deyib. Vergi siyasətimiz iqtisadi və siyasi proseslərin mühüm həlqəsidir və bu effektiv alət özəl investisiyaların cəlb edilməsi, iqlim dəyişikliyi ilə mübarizə və yaşıl texnologiyalarda istifadənin genişləndirilməsində mühüm rol oynayacaq. Dövlət Vergi Xidməti ekoloji və yaşıl vergilərin tətbiq dairəsinin müəyyən edilməsi üzrə qabaqçıl beynəlxalq təcrübəni araşdırır deyə nazir qeyd edib. Azərbaycanda bir çox ailələrin üzləşdiyi problemlərdən biri də miras bölgüsüdür. Dünyasını dəyişən şəxsin övladları arasında miras davalarına təəssüf ki, tez-tez rast gəlinir. Bəzən məhkəmələrə qədər uzanan ailə daxili münaqişələr zamanı üzə çıxır ki, məsələn, ata eyni evi bir övladına vəsiyyətnamə ilə, digərini isə bağışlama yolu ilə verib. Bu zaman məsələ necə həll olunur? Bağışlama ilə vəsiyyətnamənin fərqi nədədir? Məsələni araşdırmışıq, gəlin izləyək. Bəzən valideynlərin sağlığında miras bölgüsünü qanuni yolla həyata keçirməməsi sonradan ailə daxili münaqişələrə səbəb olur. Torpaq, ev, maşın və digər əmlakların bölüşdürülməsi zamanı ciddi narazılıq yaranır. Ən böyük davalar isə ev üstündə düşür. Adətən evi başqasına bağışlama və ya vəsiyyətnamə yolu ilə verirlər.
əgər vətəndaş sağlığında öz əmlakına, ailə üzvlərindən birinə, övladına bağışlanma yolu ilə həmin şəxsin adına keçirilibsə, həmin şəxs dünyasını dəyişərsə, həmin əmlak bir mənalı şəkildə bağışlanan şəxsin mülkiyyətində olur. Əmlak bağışlanan şəxs əgər ailəlidirsə, gələcəkdə o şəxs boşanan zaman belə bağışlanılan əmlak bölgüsü predmetinə çevrilə bilmir. Yəni, bağışlama yolu ilə evi insan yalnız sağ ikən başqasına verə bilər, vəsiyyətnamə isə insan öldükdən sonra qüvvəyə minir. Bəs evi vəsiyyətlə alan şəxs əmlakın tam sahibinə çevrilir, yoxsa bütün övladlar varis hesab edilir? Həmin şəxs dünyasını dəyişdikdən sonra vəsiyyət olunan şəxs həmin əmlakın 50%-nə sahiblənə bilir. Yerdə qalan 50% isə digər vərəsələr arasında bölünür. Əgər digər vərəsələri daha sonra notarial qaydada vərəsəliyin asılması zamanı həmin 50% əmlak sahibinə malik olan şəxsin xeyrinə qərar və razılıq verərlərsə, o halda həmin əmlak tam həmin şəxsin mülkiyyətinə keçirilə bilər. Əmlak bölgüsü zamanı yaranan münaqişələr bəzən məhkəmələrə qədər uzanır. Vəkillər kollegiyasının üzvü Qasım Şalıyevin sözlərinə görə əksər hallarda belə problemlər insanın bağışlanma ilə vəsiyyətnamənin fərqini bilməməsindən irəli gəlir. Praktikada olan problem nədir? İnsan düşünür ki, mən öləndən sonra evi ta ki, böyük oğluma qalsın, amma gedirlər notariat orqanına, səhfən öz iradələrini deyirlər ki, evi oğluma bağışlamaq istəyirəm və notariat orqanında sözsüz ki, tərəflərin iradə ifadəsinə uyğun olaraq bu sövdələşməni bağışlama müqaviləsi kimi rəsmiləşdirir. İnsan sağ olarkən ev artıq belə ta ki, adamın oğlunun adına keçir və nəticə itibarilə də artıq insan sağ ola-ola bir baxır ki, belə deyək, özünün sandığı ev, mülk əlindən çıxıb. Başqa sözlə, vətəndaş sağ ikən evi bağışlayıbsa, artıq bu əmlakı heç kimə vəsiyyət edə bilməz. Bu səbəbdən də vəkil tövsiyə edir ki, insanlar əmlakını başqasına verəndə qaydaları və şərtləri tam araşdırsınlar. Hüquqlarını dəqiq öyrənsinlər ki, sonradan bu cür problemlə qarşılaşmasınlar. Mənə vəkil kimi müraciət edən şəxslərə hər zaman bir ilk sualım olur, nə istəyirsən? Əgər o deyir ki, ta ki, mən istəyirəm ki, mən ölümümdən sonra evim ta ki, balaca qıza qalsın, oğluma qalsın, mən deyirəm, onda bu halda vəsiyyətnamə olmalıdır. Burada bir daha bir məsələ var, məcbur pay hüququ deyilən bir anlayış. Əgər mən əmlakımı üçüncü bir şəxsə və ya kiməsə vəsiyyətnamə edirəmsə, mənim yaxın ailə üzvlərim, yəni valideynlər, həyat yoldaşı və uşaqların məcbur pay hüququ anlayışı da var, vəsiyyətnamə olanda olur və nəticə etibarilə beləliklə, insan öz mülkünü daha düzgün hüquqi sənədləşməklə üçün şəxslər ötürə bilir. Ekspertlər onu da qeyd edirlər ki, vəsiyyətnaməni hər zaman dəyişmək olar, bağışlamanı isə dəyişdirmək olmur və yalnız qanunvericilikdə nəzərdə tutulan hallarda ondan imtina mümkündür. Odur ki, evini başqasına verən vətəndaşlar bu məqamlara diqqət yetirməlidir. Ülviyyə Sabirqızı, Rahil Bəhlulzadə, Samuray Əlizadə, İqtisadi Zona. İqtisadi zonada hörmətli tamaşaçılar, 4C Akademiyası Amerika Birləşmiş Ştatlarının Coursera şirkətinin təsis etdiyi Üstün Nailiyyət Mükafatı 2024 müsabiqəsinin qalibi seçilib. Bu qalibiyyət hansı uğurun nəticəsidir? Layihənin tətbiqinin rəqəmsal bacarıqların inkişafına, əmək bazarında ixtisaslı kadrların hazırlanmasına təsiri və bundan sonraki inkişafı barədə suallarımızı studiyamızın qonağı 4C-nin icraçı direktoru Fariz Cəfərova ünvanlayacaq. Axşamınız xeyirli olsun, Fariz. Xoş gəlmişsiniz. Xoş gördük, axşamınız xeyir olsun. Fariz müəllim, 4C Akademiyası bu mükafatı hansı kateqoriya üzrə aldı və bu uğur bugün üçün hansı nailiyyətin nəticəsidir? Bildiyiniz kimi hal-hazırda İqtisadiyyat Nazirliyi tərəfindən rəqəmsal iqtisadiyyat inkişafı ilə bağlı strategiya hazırlanır. Və bu strategiya çərçivəsində biz ölkəmizdə rəqəmsal ikizin yaradılması, süni intellekt layihələrinin həyata keçirilməsi, texnologiya mərkəzlərinin qurulması və bir sıra 50-yə yaxın təşəbbüsün həyata keçirilməsi istiqamətində işlər görürük. Və bu çərçivədə təbii ki, bizə növbəti 5 ildə, 10 ildə yüksək ixtisaslı kadrlara, rəqəmsal bilik və bacarığa sahib olan Bəli. İnsanlara ehtiyac var. Bu həm vətəndaş cəmiyyəti baxımından, həm bizneslər baxımından, həm də dövlət qurumları baxımından əməkdaşların öz bilik və bacarıqlarını inkişaf etdirməsi, yeni sərhədlər əldə etməsinə böyük ehtiyac var. Və dünya həddindən artıq sürətlə dəyişir, müasir texnologiyalar həyatımızın müxtəlif hissələrində təsir göstərir. Ona görə ötən il biz İqtisadiyyat Naziri olaraq belə bir qərar verdik ki, dünyanın ən böyük onlayn təhsil platforması olan Coursera ilə əməkdaşlıq edək ki, Azərbaycanda böyük əksəriyyət insanlarımıza bu sahədə bilikləri təqdim edək. 10 min insanımıza bu platforma üzərindən ödənişsiz olaraq
kurslardan yararlanmaq imkanı yaratdıq. 800-ə yaxın kursa, xüsusilə də 4-cü sənaye inqilabı ilə bağlı mövzular, süni intellekt, data elmi, eyni zamanda rəqəmsal transformasiya, rəqəmsal biliklər və müxtəlif sahələrdə vətəndaşlarımız giriş əldə etdilər. 6 həftədən bir hər 1000 istifadəçi platformadan istifadə etdi və bugünə qədər 4300 sertifikat alınıb, 32000 saatdan çox insanlarımız bu platforma üzərində dərsləri dinləyiblər və bu sertifikatlar kifayət qədər beynəlxalq nüfuza malik olan sertifikatlardır. Və burada bizim yanaşmalarımız, könülləri cəlb etməyimiz, istifadəçilərlə mütəmadi ünsiyyətdə olmağımız, onlara zəng etməyimiz, verdiyimiz lisenziyaların aktiv istifadə olunmasını təşviq etməyimiz, postlar paylaşmağımız, süni intellektlə bağlı proqramları xüsusi olaraq təşviq etməyimiz Coursera şirkəti tərəfindən, onların beynəlxalq jüri heyəti tərəfindən yüksək qiymətləndirilib. Süni intellektin və innovasiyanın tətbiqi və təbliği istiqamətində beynəlxalq mükafata bizi layiq gördülər. Və bu mükafat 42 ölkədən təqdim olunan 170-dən çox layihə arasında birinci olaraq seçilmişdir, qiymətləndirmişdir və Amerika Birləşmiş Ştatlarında bu mükafat bizə təqdim olundu. Fariz müəllim, baxın, layihə özü çox maraqlı layihədir və bildiyim qədərinə lisenziya siz tərəfindən verilir və lisenziyanın istifadəsində nəzarət olunur. Əgər istifadəçi istifadə etmirsə, onun lisenziyası ləğv olunur və bildiyim qədərinə bu bir ay müddətindədir. Eyni zamanda bütün bu proses ödənişsiz şəkildə, tam ödənişsiz şəkildə həyata keçirilir. Bunun belə deyək də, istifadəçiyə verdiyi üstünlüklər barədə istəyərdim ki, bir daha məlumat verəsiniz. Yəni, platforma, onlayn platformada 8000-dən çox orada kurs təqdim olunur. Əsasən, ingilis dilindədir və ilkin dövrdə biz 10000 istifadəçiyə, ingilisini bilən istifadəçilər bunu təqdim etdik. Və burada təhsil alan şəxslər proqramı bitirirlər, könüllü olaraq oxuyurlar lisenziya əldə etdikdən sonra. Bəziləri imtihan verməyə də bilirlər. Amma bu könüllü şəkildə. Könüllü şəkildə. İmtihan vermək istəyənlər artıq kursda hər videonu dinlədikdən sonra, baxdıqdan sonra müxtəlif testlər olur. Testlərdən keçirlər, sonda isə ümumi imtihan verirlər. Və imtihanın nəticəsində Coursera-nın tərəfdaş olduğu təşkilatla, misal üçün Stanford Universiteti ilə və yaxud da Google-la, Meta ilə birgə sertifikatı hazırlanır rəqəmsal formada. Və bu sertifikat imkan verir ki, onu oxuyan, əldə edən şəxs özünə iş tapmaqda və yaxud da beynəlxalq həm də yerli səviyyədə olan təşkilatlara müraciət etməkdə kifayət qədər rahatlıq yaradır. Yəni, məşğulluqla bağlı rəqəbət qabiliyyətini artırır insanlarımızın və bizə çoxlu artıq sorğular daxil olub ki, bir çox istifadəçilər artıq burada təhsil aldıqdan sonra həm iş yerində müəyyən yüksəliş əldə ediblər, bəziləri iş yerini dəyişiblər, bəziləri yeni ixtisasa sahib olurlar. 6 həftə ərzində elə istifadəçimiz oldu ki, 40-dan çox sertifikat alıb bəzi tələbələr. Ümumiyyətlə, istifadəçilərin 20% tələbələr, 50% yaxını dövlət qurumunun nümayəndələri, 30% özəl sektorun təmsilçiləri olublar. Kifayət qədər böyük bir kateqoriyanı əhatə edib, 51% qadın, 49% kişi, orta yaş təqribən 28 yaş olaraq istifadəçilərin yaşıdır. Ən gənc istifadəçi 9 yaşında, ən yaşlı insan isə 73 yaşında insandır. Və hətta proqramın tərkib hissəsi olaraq biz rəqəmsal bəc dediyimiz bir rəqəmsal nişan proqramı da yaratmışdıq ki, istifadəçilər ən azı 3 bizim verdiyimiz süni intellekt, rəqəmsal transformasiya, data elmi ilə bağlı 3 proqramı bitirdikləri təqdirdə Coursera tərəfindən xüsusi nişan, rəqəmsal nişan təqdim olunurdu ki, bu da artıq insanların öz CV-lərində işə müraciət edərək göstərdikləri təqdirdə xüsusi olaraq qəbul olunan bir nişandır, xüsusi əhəmiyyət daşıyan bir nişandır. Və buna da insanlarımız çox böyük maraq göstərdi və artıq proqram bu ilin 15 sentyabrında bitdi, amma bizə çoxlu sorğular daxil olub. Və biz istəyirdik elə gələcəyinlə bağlı məlumat verəsiniz və bildiyim qədərinə CV-lərdən söz düşmüşkən, bunların bu məlumatların iş yerləri ilə inteqrasiya olunması ilə bağlı gələcəkdə adımların atılması nəzərdə tutulub. Növbəti fazada artıq 200 min insanı əhatə edəcək bir proqram olacaq, milli təhsil proqramı qeyd etmək olar bunu. Və Coursera ilə artıq əməkdaşlığımız nəticəsində 8000 kursun hamısına giriş təqdim olunacaq və ötən dəfəkindən fərqli olaraq artıq 2500-dən çox kurs Azərbaycan dilinə süni intellekt vasitəsilə subtitr formatında tərcümə olunacaq ki, artıq əhatə dairəmiz daha da genişlənsin. Yalnız Bakı və regionlar deyil, bütün sahələr üzrə vətəndaş, həm işsiz insanlar, həm tələbələr, həm şagirdlər, həm həyat boyu öyrənmək istəyən insanlar, öz ixtisasını dəyişmək istəyən insanlar, start-uplar, iqlimlə bağlı, COP29-u nəzərə alaq, yeni sahələrlə bağlı bilik əldə etmək istəyənlər öz sahələrinə uyğun çox geniş, zəngin bir təhsil
kurslara gidiş əldə edəcəklər. Və eyni zamanda 20 bizim seçdiyimiz kurs həm də süni intellekt vasitəsi səsləndirmə formasında da tərcümə olunacaqdır. Bununla yanaşı bizim əslində son məqsədimiz odur ki, insanlarımız iş qazansınlar, əmək haqqları artsın, müəyyən müxtəlif peşələrə müraciət edə bilsinlər. Bu məqsədlə də biz Coursera-dan aldığımız xüsusi bir inteqrasiyayla işə götürənlərlə Coursera-da təhsil alan insanların bir-birinə əlaqələndirməsini həyata keçirəcəyik. Belə ki, kadrlarla işləyən, işə götürənlərdə orada olan həmin o mütəxəssis şəxslər axtardıqları vakansiya üzrə və ixtisas üzrə rahat şəkildə axtarış edəcəklər və Coursera-da təhsil alan insanları tapa biləcəklər. Onların oxuduqları sahəni görəcəklər, əldə etdikləri ixtisası və biliyi görə biləcəklər. Bütün informasiya orada açıq şəkildə qeyd olunacaq və onları müsahibələrə cəlb edib, onları iş təklifi edə biləcəklər. Çox maraqlı. Və bilirəm ki, Binance, blockchain və kriptovaluta təhsil platforması ilə də ilkin mərhələdə bir anlaşma memorandumu imzalanıb. Bu nə deməkdir? Bu sahə ilə də maraqlanan kifayət qədər insan var. Ümumiyyətlə, 4-cü sənaye inqilabının təhlil və koordinasiya mərkəzi olaraq bizim 5 fərqli istiqamətdə fəaliyyətimiz var. Bunlardan biri beynəlxalq təcrübənin Azərbaycana gətirilməsi, ikincisi insan kapitalının bu sahədə inkişaf etdirilməsi, üçüncü 4-cü sənaye inqilabı ilə bağlı təbliğ və təşviqat işlərinin aparılması, bu sahədə strategiyaların, qanunların və sənədlərin hazırlanması, 5-ci isə 4-cü sənaye inqilabı texnologiyalarının sənayenin müxtəlif sahələrində tətbiqinin stimullaşdırılmasıdır. İnsan kapitalının inkişafı baxımından Coursera ilə insanlarımızın bu sahədə bilik bacarığını artırdığımız kimi Binance ilə də əməkdaşlığımız bu istiqamətdə davam edir. Binance dünyanın ən böyük kriptovaluta platformasıdır. Eyni zamanda blockchain, Web3 sahəsində xüsusi təcrübəsi olan şirkətdir və onların bir akademiyası var. Həmin akademiyada, o da onlayn akademiyadır, 29 milyon istifadəçi var. Orada bildiyiniz kimi Azərbaycanda da kriptovaluta ilə maraqlanan və bunu istifadə edən çoxlu insanlar var. Eyni zamanda rəqəmsal digital asset dediyimiz rəqəmsal alətlər və əmlaklar mövzusu da çox aktualdır. Bugün dünyada çox müzakirə olunan bir mövzudur. Bu sahədə həmin akademiyanın bütün proqramını Azərbaycanın adaptasiya etmək, tərcümə etmək və insanlarımızın bu sahədə maariflənməsi, öyrənməsi, daha dəqiq və düşünülmüş qərar verməsi üçün bu tədris proqramına da giriş imkanı yaradacaq. Təbrik edirəm bir daha sizi və sizinlə sağolaşırıq. İstifadəçilərə də uğurlar arzularıq. Minnətdarıq ki, stüdyomuza gəldiniz. Çox sağ olun. Hörmətli tamaşaçılar, İqtisadi Zona davam edir. Ölkədə fındıq yığımı başa çatmaq üzrədir. Bu il fermerləri narazı salan səbəb nədir? Bir azdan. Azərbaycanda fındıq yığımı başa çatmaq üzrədir. Bəs bu il məhsuldarlıq necədir? Fındığın satış qiymətləri fermerlərimizi qane edirmi? Əməkdaşlarımız ölkənin ən iri fındıqçılıq rayonu olan Zaqatalada olublar. Fındıq bağlarında prosesi yaxından izləyiblər və təsərrüfat sahiblərinin üzləşdiyi problemləri elə onların özlərindən soruşublar. Azərbaycanda fındığın vətəni sayılan Zaqatalada məhsul yığımı artıq yekunlaşmaq üzrədir. Təsərrüfat sahibləri deyirlər ki, bu il məhsuldarlıq ötən ilə nisbətən azdır. Fındığın satış qiyməti də onları qane etmir. 800-700 kilo olacaq yerimizdən hardasa 300 kilo məhsul əldə eləmişik. 50% aşağı. Çünki dolu vurub, dolunun nəticəsidir. Elə bil ki, dolu vurmayan hissələrdə məhsuldarlıq yüksəkdir. Bu ilki məhsullarıq başqa illərə baxanda nisbətən zəif oldu, ancaq hava yağmurlu keçdiyinə görə ləpəsi bol oldu. Məhsulumuz az olsa da keyfiyyətli məhsul oldu. Fındıqçılıqla problemlərimiz odur ki, fındıqçılar demək olar ki, axırıncı illərdə zərərlə işləyir. 4 manatdır, 4 manat 20 köpüydü, yaxşı fındıq. Bu da 10 ildə sabit qalan qiymətdir. Hər şey bağlanıb, fındığın qiyməti yox. Hazırda Zaqatalada 20 min hektardan yuxarı fındıq bağı var ki, bunun da 17 min hektarı bar verən bağlardır. Hal-hazırda fındıq sahələrində yığım işləri davam etdirilir. Dolu vuran bəzi sahələrdə məhsuldarlığın aşağı olma ehtimalı ola bilər, lakin bu sonda ümumi məhsuldarlığa ciddi təsir etməyəcək.
Fermerləri narahat edən digər məsələ fındıq bitkisinə ziyan verən xəstəliklər və zərər vericilərdir. Onlar dərmanlara, eləcə də bu xəstəlikləri müalicə edə bilən mütəxəssislərə ehtiyac olduğunu deyirlər. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Surxay Novruzov isə bildirir ki, Zaqatalada fəaliyyət göstərən Daim məntəqəsində və Elmi Tədqiqat İnstitutunda kifayət qədər peşəkar mütəxəssis var. Fermerlərdən xahişim olardı ki, ən azından fındığın bilinən xəstəliklər və zərər vericilər var ki, onların mübarizədə o mütəxəssislərə müraciət eləsinlər. Bu bilinən xəstəliklərdən biri də karantin obyekti sayılan, belə deyək, ölkəyə kənardan daxil olmuş bağacıqdır bu, mərmər bağacığı. Onunla bağlı Aqrar Xidmətlər Agentliyi sahədə yerlərdə işlər görməkdədir. Xüsusi feromon telələr quraşdırır, populyasiyanı izləyir və təhlükəli hədlər, həddə çatan ərazilərdə xüsusi pestisidlər tətbiq edir. Surxay Novruzovun sözlərinə görə son illər Azərbaycanda fındıqçılığın inkişafına dövlət dəstəyi gücləndirilir. Məhsuldarlığı və istehsalı artıran layihələr tətbiq olunur. Hazırda ölkədə fındıq bağlarının ümumi sahəsi 81 min hektardan çoxdur. Ötən il bağlardan 75 min ton məhsul yığılıb ki, bu da əvvəlki illərlə müqayisədə çox ciddi artımdır. Ötən ay subsidiya şurası qərarı ilə yenidən fındıq bağlarının, yeni fındıq bağlarının salınması üçün 4400 manat dövlət tərəfindən subsidiya ödəniləcək. Burada müəyyən şərtlər əlavə olunub, hansı ki bağların professionallıq göstəricilərinin artırılması üçün. Amma yenə də, yəni fermerlərə çox uyğun bir şərtlərlə təqdim olunur bu subsidiya və həmin subsidiya bugünkü gün aşağı-yuxarı 1 hektar meyvə bağının salınmasının bir 50-60% civarı xərclərin qarşılamaqdadır. Qeyd edək ki, Azərbaycan dünyanın əsas fındıq ixracatçılarından biridir. Belə ki, artıq 5 ildən çoxdur ki, qlobal meşə fındığı ixracatçıları sırasında ölkəmiz 4-cü yerdədir. Ötən il Azərbaycan dünya bazarına 119,16 milyon dollar dəyərində fındıq ixrac edib. Ülviyyə Sabirqızı, Hacı Ömər İsayev, İlkin Mirzəyev, Samuray Əlizadə, İqtisadi Zona. Bu həftəlik bu qədər, hörmətli tamaşaçılar. Siz Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Sağ olun. Yenidən görüşmək ümidilə.